Şəxsi yaşayışlı evimiz çıxıb satışa, ev sahibi rayona köçür deyənə evini çıxarıb satışa. Ümumi evimizin fon görünüşünü göstərirəm və keçirəm evimizin iç təqdimatına. Onu deyim ki, evimiz 30% əşyalarla birgə satılır. 3 otaqdan ibarət olan evdir. Hələ bax bu sanuzel təxminən mən deyərdim ki, bir uşaq otağı boydadır. Geniş iri də mətbəxi var. Otaqlar da həddindən artıq geniş evdir. Qazı, suyu, işığı təbii ki, mövcuddur. Yerləşmə yeri Xırdalan şəhəri. Azventanit istiqamətindədir. 596 nömrəli marşrutun yolundadır. Qiymət də nəzərdə tutulub evimiz üçün 44 min manat. Sənəd ətraf evlər kimi eskiz layihədir. Alsatqımız yenə də olacaq notariusda. Əlavə məlumat üçün nömrəmi qeyd edirəm. Sağ olun.